Gördüyünüz bu şəkil dünəndən müxtəlif sosial şəbəkələrdə və WhatsApp qruplarında paylaşılaraq belə şərh edilir ki, Səliyan rayonunda Heydər Əliyevin heykəli aşıb və yaxud da aşındırılıb. Əlbəttə ki, bu xəbər yalandır. Amma bu dezinformasiyanın həqiqət kimi ortaya çıxardığı bir məqam da var. Məsələ ondan ibarətdir ki, bu dezinformasiyaya insanların mütləq əksəriyyəti böyük maraq göstərdi, böyük ajataş yarandı, bir çox insanlar da sevincini gizlətmədi. Aydındır, insanlar Heydər Əliyevin heykəlindən, onun qurduğu sistemdən təngə gəlib. Dünyanın heç bir normal ölkəsində aşan istənilən rəhbərin, hökmdarın və yaxud da bir tanınmış şəxsin heykəli Azərbaycandakı kimi bu cür ajataj yaratmazdı. Amma biz bir məsələni də unutmamalıyıq. Heydər Əliyevin heykəli nəinki Səliyanda, bütün dünyada, eləcə də Azərbaycanın bütün digər ərazilərində 2016-cı ilin may ayında elə Heydər Əliyevin ad günü günü iki gənc Bayram və Qiyas tərəfindən aşırdılıb. Heydər Əliyevin abidələrin, büstlərin, heykəllərin bu iki gənc elə aşırdıb ki, onları ayağa qaldırmağa heç Bakı Ceyhan borusunun, Bakı Qars dəmir yolu xəttinin qüdrəti çatmaz. Unudanlar üçün bir daha yada salaq. Bu gənclər Heydər Əliyevin ad günü günü onun 28 may metrosu yaxınlığındakı məşhur heykəlinin üzərinə "Qul bayramınız mübarəkdir" yazmışdılar.